Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İstədiyimizə axır ki, nail ola bildi və sualım var komandası olaraq. Bugün şəhərlərdən birisində Azərbaycanın qədim Şəki torpağındayıq. Təbii ki, bugün sualım var da çox fərqli şeylər olacaq. İnşallah, mən çox məzəli şeylər gözləyirəm. Həm tarixi olaraq, həm də təbii ki, Şəkinin necə deyərlər, o duzu olan lətifələr olacaq və s. və ilaxır. Mən sadalamayım, özünüz canlı-canlı şahidi olacaqsınız inşallah. Sualım var komandası olaraq, bugün Şəkidəyik və Bəxtiyar qardaşımız da müşahidə edəcək, əzab, əziyyət onu da düşür, mənə də düşür. Hələ ki, biz girək Şəkiyə, daxil olaq, görək bizi bax bu qədim torpaqlarda nələr gözləyir və biz nələrə qarşılaşacaq və təbii ki, siz də şahid olacaqsınız. İstəyirsiniz, gəlin siz də girin bu qapıdan içəri, görün nələr var, nələr yox Şəkidə. Səbuhini yolda qoyan nə oldu? Tarixi kim vərəqlədi? Kişi kişidirsə, onun gərək nəyi olar? Sən demə, qara qazanı da ağartmaq olurmuş. Birazdan. Atalar yaxşı deyiblər. İstədiyim yar idi, yetirdi pərvərdigar. Bugünün demək olar çoxdan arzusundaydım. Gör neçə vaxt idi ki, Bakını və Abşeronu ələh-vələ eləmişdim. Ürəyimdən bir də məmləkətimizi kənd-kənd, oba-oba gəzmək keçirdi. Vaxt gəldi, çatdı. İlk səfərimizə elə Şəkidən başladıq. O Şəkidən ki, tariximizin sinəsində ürək kimi döyünür. Hörmətli tamaşaçılar, sualım var komandasında hələ ad qoymamışam. Bu da bizdəndir. Köhnə kişilər buna Pobeda deyirdi. Bundan əməkdaşlıq eləyəcək inşallah. Hələ görün başımıza nə iş gələr, gələcək. İnşallah yaxşı şeylər olar. Hələ ki, getdi Bəxtiyar, gəl. Nuh əyyamından qalma arabamızla Şəkinin qədim həm də müasir küçələrini dolaşmaq istədik ki, köhnə kişilərini tapıb bir dodaq tərpədək. Amma necə deyərlər, sən saydığını say, gör fələh nə sayır. Zarafatı baldan şirin, söhbəti duzlu Şəkin, yaşı qoca özü cavan, ay gülər üzlü Şəkin. Əy səni, bu da xarab olmağa vaxt tapdı. Burada deyiblər, minmisən çolaq eşşəyə, gedib çata bilmirsən mənzil başına. Əstağfurullah, məsəli səndən uzaq, inciməyəsən ha. Amma bu bizim dostumuzdur, bu bizi yolda qoymaz inşallah. Adama deyən lazım. Qazos bir hardan bilsin Pobedanın dərdini. Dağlar qədər qədim Şəki, dostlarına üzü aşıq. Yox, amma biraz başımızı işlətdik, tapdıq dostumuzun çarəsini. Yenə düzəldik yola. Ay Allah. Əsə eləyə bildik deyəsən. Ya Allah. Oh. Gedək.
Şəkini tanımağa gəlmişik deyib, bir axsaqqal axtardıq. Dedilər, Hac Baba müəllim adında biri var və o bizim elə axtardığımız kişilərdəndir. Axtaran tapar. Çox axtarışdan sonra axsaqqalın qapısını döydük. Kişi amma danışdı, nə danışdı. Salam əleyküm. Necəsiz? Nə var, nə yox? Gəlmək ola? Şəkiyə gəldik, nə gəldik? Xoş gəldik. Şəkiyə siz xoş gəlmişsiniz. Şəki Böyük Qafqazın cənub ətəklərində dəniz səviyyəsindən 800 metr şimaldan, 500 metr cənubdan yüksəklikdə amfiteatr formada yerləşmiş 1600-dən 3700 metrə qədər dağlarla, yüksək dağlarla əhatə olunmuş, gözəl, mənzərəli, eyni zamanda da qonaqpərvər, öz ziyalıları ilə fəxr eləyən bir şəhərdir. Siz bu şəhərə xoş gəlmişsiniz. Soraqlaşdıq, dedilər ki, Hacı Baba müəllim var, ancaq gedin orada belə həm səmimi sizi qarşılayacaq, həm də yaxşı bir söhbət eləyərsiniz ondan. Həm tarixi, həm müasir formada, həm də inşallah bizə Şəki haqqında belə deyək də, qısa da olsa məlumat verər. Şəki mən sizə deyim, 1743-cü ilə qədər 24-25 şahlar, sərkərdələr, nə bilim, Çingiz xan atmış buranı gəlib soyub aparıblar. Belə hadisələr olur. Şəki Alban çarlığının 5 inzibatı şəhərlərindən böyük birincisi olur. O, eyni zamanda da Kişdə Alban kilsəsi var o vaxtı. Şəkinin tarixi böyükdür. Misal üçün, axırıncı 1740-cı ildə Nadir Şah ələ keçirib Şəkini. Şəkinin Nadir Şah ələ keçirəndən sonra, 3 il sonra, onun nümayəndəsi Məlik Nəcəb olur. O Məlik Nəcəb burada lap belə həddini keçib də, vergini də artıq yığıb, cürbəcür, misal üçün, nalayıq hərəkətlər də eləyib, burada Hacı Çələbi xan adlı, əvvəl Hacı Çələbidir, Hacıdan gəlmiş Hacı Çələbi, şəxvətli, indi onun adına küçələr zədə var. Sonra o cəmaat onu eşidib. Hacı Çələbini. Hacı Çələbini eşidib, bu nüfuzdan salıb bunu. Nadir Şah İrandan Quba düşərgəsinə gələrmiş istirahətə. Orada onun düşərgəsi olub. Bu Nəcəf buna şikayət edib ki, Hacı Çələbi adında adam məni qoymur işləməyə. Maniçilik eləyir. Hacı Çələbi xan Nadir Şah ona deyib ki, mən Şərqiyə istirahətə gələndə yay vaxtı İrandan gəlirmiş ora. Orada istirahət eləməyə. Deyir ki, mən ora gələndə onu da gətirib gələrsən mənim yanıma. Bu xəbər eləyən kimi düşərqiyə gəlir, Hacı Çələbini də götürür buradan. Düz gedir Qubiyə atına. Çatırlar, çatan kimi axı şahlarda belə qadət var da çatdı. Dar ağacı qurulur. Çatan kimi deyir ki, Hacı Çələbin boğazını keçirin kəndirə. Bunu edam eləyir. Edam eləyəndə indi də məhkəmələrdə son söz olur. Axı orada da o vaxtdır. Deyib ki, son sözü o deyir. Bu son sözü danışanda deməli Hacı Çələbi kəndir boğazda. Axı, Nadir Şahda nəhəng, indi siz tarixi yaşı bilərsiniz. Mən tarixi döyürəm, texnik adamam. Amma maraqlanıram da, ədəbiyyatdan da, tarixindən də.
Özüm də partiyanı qutarmışam. Söhbət ondan gedir ki, deyir ki, son söz. Deyir ki, mən fəxr edirəm ki, tarixə düşəcəm. Ona görə ki, Nadir Şah kimi bir qüvvətli, görkəmli, bir nüfuzlu adam məni edam edir. Mən tarixə düşürəm, mən buna şadam. Ancaq, mən onu bildirmək istəyirəm ki, sizin nümayəndəniz sizi hörmətdən salır. İndi bizi belə qurtqanla görən elə biləcək ki, bu saat səhvi gedəcək. Ha, davam eləyək söhbətimizə. Şirin şirin. Sonra Hacı Çələbi xan deyir ki, sizinki kimi belə bir nüfuzlu adamı sənin bu nümayəndən Şəkidə hörmətdən salır. Yəni, vergini artıq yığır, nalayıq işlərlə məşğul olur. Ümumiyyətlə, sizi bu biyavr eləyir. Mən ona görə də onun əleyhinə olmuşam. Asırsız, mən fəxr eləyirəm ki, mən Nadir Şahın əlində asılıram. Nadir Şah deyir ki, kəndiri çıxardım. Onun boynundan kəndiri çıxardımlar. Deyir ki, Hacı Çələbi, mən minlərlə adam darağacından asırmışam. Amma boğazı kəndirə keçən adam haqlı-haqsız ağlayan olub, əsən olub, ondan sonra özünü pis hiss eləyən olub, yıxılan olub ki, ölürəm də. Amma sən kimi sərbəst danışmağa görə mən sənə inanıram. Get, sakit işləyin. İşləsin, bunu da əgər səhvi olarsa, düzətməsə, mənə əlavə məlumat verərsən. Oradan ata minirlər, ikisi də gəlirlər. Gələn axşam 1743-cü ildə. Gələn axşam onu öldürür. Kim? Hacı Çələbi. Hacı Çələbi. Nadir Şahın nümayəndəsini öldürür Nəcəfi. Deməli, maraqlı burasındadır ki, gecə yatanda saat 3-də. 3-də bunun yuxusu hücrə olur da Nadir Şahın. Deyir ki, kəndirdə belə bir sərbəst danışan adam mən buraxdım, bəlkə də səhv eləmişəm, bu xatalı adamdır. Bəli, bəli, bu maraqlıdır, sizin üçün də mən bunun xoşuma gəl deyib Şəki tarixindən oxumuşam, yadımda saxlamışam. Sonra gəlir elə vəziyyət yaranır ki, gecə o çaparlarından ikisini çağırır, deyir ki, düz onda Şəkiyə gedin, Hacı Çələbini qaytarın bura. Hacı Çələbi Nəcəfi öldürən kimi bilir ki, Nadir Şah güclü qoşunlu, o, indi siz tarixi bilərsiniz də, o, onun qavanı aradan çıxamayıb. O, ona cavab verəməyəcək, öz dəstəsi ilə çəkilir, gələrsən, görərsən qalasına, Şəkin kiş kəndində də o qala. Olmuşsuz orada? Yox, gedəcəyim inşallah. Yayda yaxşıdır, yayda yaxşıdır. Ora çəkilir, orada o əməliyyatını davam elətdirir. Nadir Şahın nümayəndələri gəlir, qayıdır, gedir. Deyirlər ki, bəs Nəcəfi öldürüb, özə çəkilir dağlara, gələrsən, görərsən qalasına. Onun nümayəndəsi ilə o xəbər eləyir ki, get Nadir Şaha dinən ki, Hacı Çələbi elə-belə adam deyil, onun boğazı Nadir Şahın kəndirindən çıxıb. İkinci dəfə ora girən deyil. Ona belə bir nota verəndən sonra Nadir Şah istirahatını eləyir. Gedir İrandan səbzi qoşun, yəni qvardiya da belə bacarıqlı adamlar seçir. Yığışdırır, gətirir. Yığışdırır, gəlir, düşür Daşbulağın Kötan düzü var ora. Kötan düzünə düşəndə birinci hücumu eləyir. Gələrsən, görərsən. Demə, orada kəndirlə çıxırlar da. Elə o momentdə də Hacı Çələbin bəxti gətirir ki, deməli, yox, ora düşəndən sonra bir şey eləyir o. Razvedkasını göndərir. Deyir ki, gedin ona deyin ki, mən ona güzəşt eləyərəm, təslim olsun. Nadir Şah deyir. Nadir Şah deyir. O, Hacı Çələbi onun, deməli, qvardiya ən bacarıqlı, deməli, qoşularından 4 nəfəri, deməli, nə arır? O adam göndərir, o bilir ki, hara düşür, onu da Sivyaz işləyir də, razvedkası.
Öryət kənd şeyi var indi, Öryət meşəsi var. Orada bir dənə yol var, da ayrı yol yoxdur. O bilir ki, oradan gələcək. Öz nümayəndəsini göndərir ora. Sicim bağlayırlar. Misal, atın üstə hara gedəndə hardan tutar da, axı bərk gəlir də bunlar. Onlar sicimi möhkəm bağlayırlar palıtlara. Özləri çəkilib qıraqda dururlar. Deməli, onlar ki, ilişən kimi tarabbıltı ilə düşür, bunlar onları sicimlə bağlayır, heç bir şey eləmirlər. Bağlayır, atın üstə qafqarır, möhkəm orada sarıyıb, atları vururlar, atda qanan eyvanda, düzgəyə, düşərgəyə. Nadir Şah görür ki, dörd at gəlir, amma üstündə adamlar yatıq sarınmış. Nadir Şah bunları qəbul eləyir, deyir, bu nə işdir? Orada deyir, orada bunlara kağız verir ki, Nadir Şah, gələrsən, görərsən sözünü indi sana işlədirəm, gəlmə bizim dalımızca. Deməli, orada da indi bəxtrol oynayır. Da? Nadir Şah biraz da qəzəblənir, 700 qoşundan düz gəlir o. İşğalasına. O vaxtı hava tutulur, ildirim çaxır, dəyin 3700 metrinlikdə dağlar var axı. Bu dağlarda ildirim çaxır, yağış başlayır. Bunlar nərdivan quraşdırırlar, bu nərdivanla çıxanı orada qılıncla vururlar. Qılıncla vururlar, iki dəfədə 500-ə qədər adam itirir. O aşağıdakı qoşun görür ki, Kiş çayı, axı tarixə düşən çaydır. Orada qol, qılç, bədən axıddı, gəlir. Onlarda da qorxa mələr. Sonra onun vəzirləri, sərkərdələri deyir ki, hörmətli şah, bu hava pisdir, biz məğlub olmayaq, bunu çəkiləq, sonra hazırlaşaq, gələq. Razılaşır, yağır da, aramsız yağır. Bu gedir gənə ora. Oradan gənə əlavə xəbər eləyir, qoşun gətirdir. Qoşun gətirir, ikinci hücumu eləyir. İkinci hücumda da məğlub olur Nadir Şah. Sonra Nadir Şah ikinci qayıdır Kotan düzünə, Daşbulaq kəndi buradan bir 20 metr, 20 kilometr aralıqda, dağlardadır, dağların başında. Orada buna razvedka xəbər gətirir ki, bəs Qarabağda üsyan qalxdı. Deməli, bu hadisə 43-47. 43-dən 47-ci ilin arasında, bu arada deməli, mən söylədiklərim olub. Bu deyir ki, mən gedim onda üsyanı yatdırım, sonra gəlib bir üçüncü şeydə onu mən xüsus kimi orada düşürəcəm. Bu gedir, bu Hacıçələm insanı deyilər, bəxti gətsin. O həqiqədən belədir. Onun bəxti gətirir Hacıçələm. Hacıçələm buna tap gətirməz də. Bu gedir, ora üsyanı yatdırır. Gecə yatanda öz adamları tərəfindən bunu doğrayırlar. Nadir Şah. Nadir Şah doğranır. Bəli. Nadir Şahı öldürürlər, şey düşür, pərəmpərəmlik düşür. İranda axı hansı başı şey olsa, yıxılsa, o buru hücuma keçir, görəm, mən ola bilirəm. Orada da Şah davası gəlir, Ağa Məmməd Şah orada olur, İranda. Nadir Şah öldü. Ağa Məmməd Şah keçirir. O da əcazıl adam olub. Ondan sonra yadıma salarsam, bir qısa deyərəm sizə. Hacı Çələbi 1743-cü ildən 47-ci ilə kimi qalır, gələrsən, görəsən də 47-ci ildə düşür Şəkiyə. Necə bu? Necə 47? 1743-dən 47-yə kimi də bu müddət 3-4 il arası. Düşür, burada tikintiyə başlayır, kərvansara tikir, məscid tikir, hamam tikir, nə varır? Oşum 1755-ci ildə 12 il xanlıq eləyəndən sonra bu ölür. Hörmətli tamaşaçılar, biz sualın var komandası olaraq burada Hacı Baba müəllimin qonağıyıq. Görürsünüz ki, bizə çox belə necə deyərlər, dəyərli məlumatlar verdi Şəki haqqında və Şəkinin 2700 yaşı varmış. Yəni, bunu Hacı Baba müəllim söylədi və biz ənənəvi olaraq sualım var da bir sual var, onu da Hacı Baba müəllimə ünvanlayacaq. Görək necə, bu sualın altından qalxacaq, yoxsa yox, 80 yaşı var, görək qalxsın təbii olaraq. Hacı Baba müəllim, belə bir sual var da, sualım var da, biz həmişə sual qoyuruq, düzdür, bugün Şəkidə həm tarixi, həm də məzəli hadisələr
təqibatındayıq ki, hansısa görək qarşımıza və ya qabağımıza nəsə belə bir şeylər çıxırmı? Çünki çıxmalıdır. Şəki həm tarixi, həm qədim, həm də necə deyərlər, məzələ əhvatları ilə çox məşhur bir torpaqdır, vətəndir. Siz də bu torpağın yetirməsi olaraq. Şəkili hardan bilinir ki, şəkilidir? Nəyindən, belə sifətindən baxanda, hardan bilirsən ki, bu adam şəkilidir? Onda hansı xüsuslar daşıyır o insan? Şəki belədir ki, Şəki ilə Bolqarıstanın Qavrova şəhəri qardaşlaşmış şəhər elan olundu. Orada da məzəli söhbətlər olur, Şəkidə də olur. İndi mən bu müharibə ilinə bir hüngülvarı deyim ki, sizə necə olmuşdu. Burada hamını əskər yığırlar, göndərirlər, amma burada bir dəlixana tərəfdə bir Rasul dayı var idi. Yaxşı bayaq o kişi idi, odun doğrayan idi. Papırız çəkərdi, odun doğrayardı. 2 manat, 3 manat verərdi, dağdağan kötüyünü 2 dəqiqədə dağıdırdı. Buna şikayət edirlər ki, niyə Rasul kişi getmir? Pəhlivan kimi adamdır, hamın fronta parası. Ona dəli Rasul deyirlər, dəbbəndə olma, elə bilirlər, həqiqə dəlidir o. Nəsə, bunu komissiyaya çağırırlar. Komissiyaya çağıranda buna deyirlər ki, Rasul kişi o həkimlər aparatı qoyur, deyir, nəfəs al. Deyəndə deyir ki, hardan? Hardan deyəndə o həkimlər deyir ki, hədə oradan bu dəliymiş. Bunu buraxırlar, o əskərə getməmişdi. İndi yəni dediyim odur ki, belə maraqlı, elə sizin o Əli Səddgilin qonşuda bir Əhməd dayı var idi. Onun yoldaşı vəfat etmişdi. Qırxı çıxmamış, evlənmək istəyirdi. Sonra deyərlər ki, ay Əhməd, axı yığılar da dayı oğlu, xal oğlu, bibə oğlu, nə bilim nə. Deyər ki, ay Əhməd, axı ayıbdə qırxı çıxsın bir. Deyər ki, qırxı, nətə qırxı çıxsın? 40 gündür, asınız bir gün arvadınızı məyyama göndərməsiniz. Mən öyrənəcəm. Amma mən istədiyim xüsusları, hansı ki, həqiqətən də o şəkildə mövcuddur, siz onları dilə gətirə bilmədiniz. Bəlkə də bu bir, necə deyim, mikrofon həyəcanı da, xofu da ola bilər ki, sonra mən gedəndən sonra deyəcəksiniz ki, gərək mən Səbuhiyyə bunu deyərdim. Amma, hörmətli tamaşaçılar, bu sadəcə bir fəsil idi. Qədim Şəki torpağında keçirdiyimiz Hacı Baba müəllimdən bir söhbət idi. Artıq qısa mı, uzun mu bunu siz izlədiniz, şahid oldunuz. Artıq qiymət sizindir. Təbii ki, mən alacağımı aldım Hacı Baba müəllimdən. Biz əslində Hacı dayı deyərdik, bəlkə də Hacı Baba dayı deyərdik. Amma Hacı Baba müəllimin 40 il müəllimlik stajı olduğu üçün biz ona Hacı Baba müəllim dedik. Və biz bugün onun evində qonaq olduq. Bu qonaqlıq da, bax, belə çay süfrəsi ilə bizə fərqli şeylər də təklif olundu. Təbii ki, sağ olsun, var olsun Hacı Baba müəllim, inşallah. Amma hələ ki, biz Şəkidəyik, görək qarşımıza nələr çıxacaq. Təbii ki, baməzə insanlar da çıxacaq, tarixi yerlərə də ziyarət edəcəyik və s. və ilaxır. Yəni, qısa konkret sualım var, Şəkidə hələ ki, davam edir. Kişi kişidirsə, onun gərək nəyi ola? Sən demə, qara qazanı da ağartmaq olurmuş. Birazdan. Sualım var, macəra axtarışındaykən papaqçılara rast gəldi. Dünya görmüş kişilərlə söz kəsib, kəlam bağlamadan evə qayıtmaq olar? Düz fikirləş, ha. Nəysə, getdim papaqlı kişilərin yanına. Hörmətli tamaşaçılar, kişinin başında nə olar? Kişinin başında papaq olar. Altında atı olar. Biraz ayıb da olmasa deyəcəm, yanında da arvad olar. Biz hələ ki papaqçıya yaxınlaşırıq. Sualım var, Şəkidədir. Gəlin. Salam mələkim, hər vaxtınız xeyirli olsun. Ustalar, kişilər, nə var, nə yox.
Bir dənə də mənə verəndə o papaqdan. Bir dənə mən də qoyum başıma papaq. Onlar bəxtiyar. Papaq qoyaq ki, papaqdan danışaq da. Yoxsa deyəcəklər kişinin başında papağı yoxdur, papaqdan danışır. Ay, sağ olun. Ay, sağ olun. Ne fərdir? Yaraşdı. Əlaçı. Neyirsiniz? Əyləşin siz. Siz əyləşin. Narahat olmayın. Tanımaq olar sizi? Olar. Deyin. Kərimov, Qurbanəli İsmailov. Papaqçı. Papaqçı. Yaxşı, indi bir dəqiqə. Gəlib yanınıza. Bu qapını dörtün. Hə. Nə var, nə yox? Sağlığım. Allah həmişə sağlıq eləsin. İşlər necədir? Kasat döyür ki? Kasatlıqdır da indi. Kasatlıqdır, yaxşı. Ha, bəs bu... Papaq örtən azdır, papaq. Papaq örtən azdır. Kişilik əldən gedir, papaqçılıq. Yox. Papaq örtən nə olur? Kişilik dayım, o da örtən yoxdur. Yaxşı, mən bu xüsuslara çox toxunuram. Bakıda da mən papaq məsələsinə toxundum. Ki, hər başına papaq qoyan kişidən kişi olarmı və s. və ilaxır, yəni bunun belə gedir silsiləvi formada. Bəli. İndi Şəkidə nə tərdir vəziyyət? Yaxşıdır. Dör, örtənlər də var. Ümumiyyətlə, papağa ehtiyac duyurlarmı? Deyirlərmi ki, mən kişiyəmsə, bığım burmadsa, başımda papaq olmalıdır. Düzdür. Deyirlər. Deyirlər. Ay, sağ ol. İndi bəs niyə işlər kasatdır? Cəmaatın təri yoxdur. Ha, cəmaatda... yəni... Papağa ehtiyac duymurlar pula görə ki, əşi... Bəli, yoxdur, düzdür. İstəyir hamı papağa örtmək, amma yoxdur da, təri yoxdur, ala bilmir. Haa, təri yoxdur, yəni yoxdur. İmkanı yoxdur. İmkanı yoxdur. Yaxşı, bəs usta, belə deyək də, neçə ildir bu işlə məşğulsuz? Mən bu işlə 42-ci ildən məşğulum. Ooo, dədə babadan. Bəli, atamdan öyrənmişəm, atam tez rəhmətə gedib. Allah rəhmət eləsin. 56 yaşında gedib, ondan sonra mən... Bu sənətdə davam elətdirmişim. Neçə yaşınız var indi? Mən 77, 78-də keçirəm. 77, 78 yaşınız var. Bəli. Yaxşı. Belə deyək də, siz özünüz bu sənətə başlayanda neçə il belə xod getdi papaqlı, papaq işi? Papaq işi. Yaxşı, onda yaxşı gedirdi da. 42-dən sonra, müharibədən sonra yaxşı cəmaat hamısı gəldi, birə düzəldi. Hamı örtürdü papaqı. Çərkəzi papaq deyir. Maskovski deyir, bu formu Maskovski deyir. Bu Maskovski deyir. Çapma deyirlər indi, orada Maskovski gedir, amma bu çapmadır əslində. Ruslar nə qanır ki, papaq nədir? Belədir, belə örtürlər. Çapmanı belə örtürlər, amma indi cəmaat belə örtürdü, mollalar. İndi mən nəyəm? Molla döyürsən, ziyalıların da əksəriyyəti bunu örtür. Yaxşı, belə deyək də, neçənci ildən sonra yavaş-yavaş papaqçılıq düşməyə başladı. Təxminən də ki, yavaş-yavaş hiss elədiniz ki, artıq papaqçılıq soyuyur. Soyuyur. Şəkidə. Şəkidə? Hə. Şəkidə soyuyurdu, demək olar ki, 2000-ci ildə. 2000-ci ildə. Hə. Ondan sonra yavaş-yavaş soyuyurdu ki, az alırlar da, örtən azdır. İndi papaq yerinə nə qoyurlar? Şapka qoyurlar. Hər şeyi örtürlər, da, təzəyi örtürlər. Cəmaat başımız... Bəyək baş açıq bir dənə, iki dənə olardı, indi hamısı baş açıqdır. Ermənilər baş açıqdır, maskara liyardır. Hə, kivək sən sən, kivək var idi. Bir dənə, bilirəm, onu da görürüm. Müsəlmanların hamısının başı örtüyü olur. Örtüyü olur. Ermənilər baş açıq gəzərdi, amma müsəlmanlar başı örtülü gəzərdi, kişilər, qadınlar. Usta, bir əndirabadi bir sual verəcəm sizə. İndi bu başına papaq qoyanlar azdır, düzdürmü? Ehtiyac duymayıb. Başına papaq qoymurlar, yoxsa kişiliklərini idrak eləmirlər? Yox, onu kişilərini imkanı olduysa alır, örtür. Yoxsa deyirlər ki, əşi, mən də bu nədir, nə gün deyəm mən, yaraşmır filan. İmkanı yoxdur, almır. Yoxsa qoyarlar? Qoyarlar, qoyarlar. İndi o bir təsə örtür, nə biləyim, o şapqa örtür. Gənclər var, indi təzə başlayıblar, örtürlər. Oxuyanlar da, tələbələr də. Bakınızki papaqlar var indi gödək, keçmiş çərkəzi deyərdilər. Ondan indi hamısı örtür Bakıda. Tələbələr də örtür, ha. İnstitut tələbələr də örtür.
İnşallah. Mən özümə söz vermişəm. Özümə tikdirəcəm bir dənə qoyacağam başıma. Çünki tamaşaçılar ola bilər deyərlər ki, çox papaqdan, kilikdən danışırsan. Hani bəs sənin papağın? Ay sağ ol. Yo, gəlsəm Qurbanəli ustanın yanına gələcəm. Mən başda da bir dənə usta dedi ki, ha vaxt dedi. İstəsən qulluğunuzda hazırım. Usta, ənənəvi bir sualımız var. Şəki üçün hazırlanıb bu. Görüm cavab verəcəksiniz yoxsa yox. 77-78 yaşınız var. Doğma, böyümə, siz belə nəsil nəcabətlə şəkilisiniz. Bəli. Ay, sağ ol. İnsan belə şəkilin üzünə baxanda hardan bilmək olur ki, bu şəkilidir? Onun sifətində, quruluşunda. Papaq örtəndə çox papaqlıq, papaqlıq döyür. Papaqlıq döyür. Danışığından da şəkil. Danışıqdan da döyür. Üzünə baxırsan, desən ki, bu nə tər suyu bunun şəkili oxşuyur. Danışdığı bir ixtilətindən danışdığından. Yəni də o ixtilət deyil, danışıq deyil. Onsuz da şəkili ağzını açdı, bilirlər ki, bu şəkilidir. Ay, sağ ol. Bu, danışığından da bilirlər da onun. Danışığından çox bilirlər ki, bu şəkilidir. Bax, mən, bax, deyək ki, sən Bakıdasan, düzdürmü? Gəlirsən belə uzaqdan bir 5 metr aradan, deyirəm ki, yanımdakına, ya da Bəxtiyara deyirəm ki, ay Bəxtiyar, bu kişi nə tədə şəkili oxşayır. Deyə hardan bilirsən, mənə deyirəm ki, bax, filan-filan yerindən, filan-filan yerindən, hansıdır o? Vallahi onu, vallahi fikrim dağılıbdır. Biraz mən fikrim çox dağılı tabarada. Niyə ki? Problemim var. Olubdur, var. Yaşlılıqdır biraz da. Ha da, elədir. Düzdə oldu, vallahi. Sənə quzu kəsim. Quzu kəsim, amma papaq qoyma. Quzu kəsim, elə kebab elə yiyin. Sağ ol usta. Bizə nə arzun var? Bizə nə belə duan, alqışın? Can sağlığı. Birinci can sağlığı. İkinci də Allah xoşbaxtlıq versin. Ürəyin istədiyi onu çəkin. İşlədin. İşləyin. Sağ olun. Çox sağ olun. Ay Zahur usta. Bəli, öz şirin. Siz nə deyirsiniz bəs? Mən hamıza can sağlığı arzulayıram. Bizim Şəki şəhərinə qonaq gəlmişsiniz. Deyirsiniz ki, nədən bilək, şəkillər mülayim xarakteri olur. Ay, sağ ol. İslah adamlar olur. Şəkillər deyir, yevrilər qorxaqdır. Yevrilər qorxaqdır. Gələcəyini düşünür, səzini kəzir. Şəkillər özləri ağıllı tayvadılar. Biri-birini tanıyır, oxarda oturanlarla, aşağıda oturanlarla, aşağıda oturanlarla, yaxud da oxarda... Qanırlar. Qanırlar, tanıyırlar ki, bu filancazın oğludur. Çünki ulu şəhərdir bura. Buranın tarixi çox böyükdür. Amma biz dedik ki, Zahar usta, ki, üzdən baxanda bilinir də. Üzündən nur var ki, bilinir də. Hər məhlənin özünün cəmadının dilində də fərq var, üzündə də fərq var. Hər məhlənin özünün. İndi mənə üzümə baxanda nə bilirsiniz? Sən üzündən nur damır, sən özün kişi sıfatlı adamsan. Maşallah. Sağ ol, çox sağ ol. Allah sizə kömək olsun, işiniz alanda olsun. Yəni... Mənim adım Səbuhidir, dayı. Hə. Deməli, belə deyək də, belə dua eləyək ki, vətəndə, millətdə o tər söhbəti, imkan söhbəti qoyaq bir qırağa, inşallah nə vaxtsa düzələr. Amma həqiqətən də insanlarımızın, kişilərimizin qanında, qeyrətində o papaq söhbəti var ki, qeyrət, namus, bax o silinməsin. Yaxşı, sağ olun. Allah amana, görürüz. Çörəyiniz bol olsun. Sağ olun, sağ olun. Sağ olun, çox sağ olun. Hörmətli tamaşaçılar, bax hələ ki, haqqəsəb davam eləyir, sualım var da, papaqçılar da. Necə deyərlər, öz mesajlarını verdilər. Sualım var, davam edir. Hələ ki, Şəkidəyik. Sən ölməyəsən, işə düşmədi ya. A köhnə dost, mən bilirəm ki, nə varsa elə köhnələrdə var. Bəsdir də, qiriyyətin olsun. Kefimə soğan doğrama sən Allah. Tərpəm göz uyuyayım. Nə edəm sən ki, kömək elə də? Hə?
papaq qoymaqla döyür, Nə edin məni bunu? Zarafatı baldan şirin, söhbəti duzlu şəkil. Zarafatı baldan şirin, söhbəti duzlu şəkil. Yaşı qoca özü cavan, ay gülər üzlü şəkil. Yaşı qoca özü cavan, ay gülər üzlü şəkil. Şəkil, şəkil, igidlər oyladı. Şəkil, şəkil, ömrümün növradı. Şəkil, şəkil, igidlər oyladı. Daqqa duruq, daqqa duruq. Nahaq yerə daqqa duruq eləmirəm, ha. Dəmir dümürü taqqıldadıb qalaçılıq eləyən bir kişinin də bizi gözləmədiyinə baxmayaraq qonağı olduq. Gerisini özünüz görün. Haa, salam əleyküm. Səhər səhər başlamışsınız, nə tərsiniz? Nə var, nə yoxsa, necəsiniz? Salamatçılıqdır. Salamatçılıq. Çörəyin bol olsun, işin avand olsun. Ocağın yanmır axı. Yanacaq. Hə? İndi o daqqıltını saxla. Hə, saxla. Ay, sağ ol. Nə var, nə yox? Sağ ol, sağ ol. Adam deyər ki, ay, oğul, bir xoş gəlmişsən. Xoş gəlmişsən, sağa gəlmişsən. Sağ ol, sağ ol. Adın nədir, ay, usta? İbrahim. İbrahim usta? Bəli. İbrahim usta, neçə idi, bax, belə daqqıldadırsan? 17 il, bax. 17 ildir daqqıldadırsan? Bəli. Özündən başqa kim eşidir bu daqqıltını? Özüm. Şagirdim eşidir. Şagirdin yoxdur? Yox, hələ yox. Niyə? Əslində, götürmür oxu deyil. Götürmürsən, yoxsa öyrənmək istəyən yoxdur? Əslində, öyrənmək istəyən yoxdur, gələn yoxdur. Niyə, bunun pulu yoxdur? Var pulu, niyə, yoxdur. Əslində, götürmürsən, yoxsa gələn yoxdur. Neçə ildir, bax, belə 17 ildir dedin də? 17 ildir, çörəyin çıxırdı, Allaha şükür. Bəli, bəsində, şükür Allah. Yaxşı olun, inşallah, inşallah. Belə zəhmətli də olsa, amma yiyə bilirsən. Bəli, bəli, zəhmətli işdir, bəli, zəhmətli tərmə qazanış yiyir o Allah. Allaha şükür. Usta. Belə deyə, bax, indi sən nə edirsən, bax, daqqıldadırsan, edirsən. Qadan, əllərimi zəldirəm, sonra salıcam ocağa, qəlilənmağa, çıstat alıyacam, sonra qoyub, qəliləyəcəm bunu. Qəlilə, qəlilə, biz də baxaq, qəlilə. Bəxtiyar, sən də bax. Neçə-neçə avladını pərvazladıb uçurmusan. Bu kislata vuranda, qələ eləyəndə qazanın keyfiyyəti itmir ki? Xeyr, itmir, yox. Səbuhinin öz yurdusa. Bu altın zadın da par-par parıldı. Altı qəl eləmir bu, çünki ocağa qoyulur deyib. Hə, o daim ocaqda qalır da. Ocaqda qalır da. Ona görə qəl eləmir. Ancaq içi və çölü. Tədə qadan olanda qəl eləyir o altını, amma işəmin olsun, daha qəl eləmir. Bunlar indi misdir də? Misdir. Misdən savayı qələ götürmür. Yox, yalnız misi götürür. Ancaq mis. Mis, ancaq mis. Latonu da götürür, intihası latonu mis kimi götürmür da, yaxşı götürmür. Kimdən öyrənmişsən usta bu sənəti? Atamdan. Ataz da qəleyçi olur. Bəli, əmim də qəleyçi olur, atam da qəleyçi olur. Oğlunuz var? Var, bəli. Bəs oğul niyə öyrənmir bu qəleyi? Hələ balaca, balaca. Neçə yaş var ki? 5-9 öyrənmir. Haa, amma gəl gedir də yanınıza bilir ki, bunu sürtəndə nə qoymaq filan. Hava verir, oradan yanır o ocaq. O vaxt ki, belə əllə idi, belə. Keçmişdə. İndi müasir formatda ki, kompüter, kosmonavtika, nə bilim. Hörmətli tamaşaçılar, görürsünüz, qapqara qazan, mis qazan, gümüş rəngini alır yavaş-yavaş. Əsil mis qazandı bu. İbrahim usta
öz məharətini göstərir. 17 ildir bu işlə məşğuldur. Çörəyi qazandan, ocaqdan çıxır. Bir qazan neçə dəqiqə qəl eləyib qutarmaq olur? Bu qazana baxır, elə qazan var, çox paxır olur. Aha. Elə qazan var ki, normal olur, tez qəlləmək olur, hərəsə yarım saat. 20 dəqiqə. Belə də. Zarafatı bağlan şirin, söhbəti duzlu şəkil. Ey, zarafatı bağlan şirin, söhbəti duzlu şəkil. Yaşı qoca, özü cavab. Deməli, hörmətli tamaşaçılar, bax, Bəxtiyar. Bu nişatır, nişatır tozu, hə? Nişatır tozudur bu. Nişatır tozunla ondan sonra bu qələydi, qələydi də bu usta. Bu qələydi, bundan da qazanın içini sürtür. O nişatırla qazanın qaralarını aparır, hansı ki içinin yanıqlarını filan. Ondan sonra da əvvəlcə də kislata ilə isladır. Bu ocaqda onu qızdırır. Və sürtmə prosesi davam edir hələ ki. Məsəl üçün işləyirsən də burada sən. Kislatadır, nişatırdır filandır. Olanın tozu belə sənə, sənin özünə, şəxsinə. Süt içirəm. Süt içirsən? Bəli. Axşam? Bəli, kislatanın bir az ziyanı var. Hə. Mən bir az süt içirəm. Bax, indi mən burada istərsəm, görürəm ki, dilimdə nəsə acılıq əmələ gəlir. Bəli, bəli. Olur ha, olur. Kislatadan, o əsas edən yani kislatadır onun. Usta, danışa-danışa bir dənə sualıma cavab ver. Bu şəkiliyə baxanda, şəkili də, şəkili. Bəli, şəkili. Ay sağ ol. Şəkiliyə baxanda, bilmirsən amma şəkilidir. On harasından bilmək olur ki, bu şəkilidir? Ləhcəsindən. Ləhcəsi danışmır, ağzını açmır heç. Üzündən baxsan, bilirsən ki, bu şəkilidir. Harasından? Mən onun ləhcəsindən bilirəm adamı. Yox, bax, məsəl üçün, mən sizə baxsam, deyərəm ki, bu şəkilidir. Haradan bilərsiniz onu? Allah, mən nə dişim, Allah. Gizli deyə bu. Bunu hələ indiyənə qədər heç kim cavab verə bilməyib, amma mən bilirəm. Deyin, bilim də mən bunda. Yox, mən axırda deyəcəm onu. Hə? Axırda deyəcəm, cavab bilərdim, nədən bilirsin o? Hə, onda baxıb bilərsən də. Hörməli tamaşaçılar, İbrahim usta da hələ ki bu sualın cavabını verə bilmədi. Hələ biz axtaracağıq. Yəni, amma İbrahim usta, baxın, baxın. Qazana hazır. Bax. Təp təzə qazan. Hələ indi birinin orasını burasını da biraz siləcək, təmizləyəcək. Vəssalam. Usta, çörəyin bol olsun. Sağ olun, çox sağ olun. Necə eləyim, nə tər eləyim, nə tör eləyim, deməyəsən. Sağ olun, çox sağ olun. Bizə alqış elə çıxaq gedək. Ön ayaqlarınız var olsun, xeyirli. Həmişə gələn belə baxın, kəsirik aparın. Sağ olun, sağ olun. Bəxtiyar gördün? Gedək? Gedək. Bax belə, az oldu, bilirəm. Amma mən qoyduğum sualın cavabını tam ala bilmədim. Nəysə, amma qoy hələlik sağollaşım. Hörmətli tamaşaçılar, sualım var Şəkidə bu sorğu sualını həm də macerasını bitirmiş oldu. Təbii ki, ikinci bölümü çəkə bilərik, çəkə bilmərik. Bu da artıq bir qismət məsələsidir. Amma həqiqətən də Şəkidə biz çox şeylə qarşılaşdıq. Bunun bəziləri əks olundu, bəziləri əks olunmadı. Amma yarı zarafat, yarı gerçək, həm də yarı da ciddi olaraq çox şeylər verməyə çalışdıq. Bizdən də bu qədər. Və həmən o qoyduğumuz sualın cavabı var da. Şəkili uzaqdan baxanda nəyi ilə bilirik ki, bu şəkilidir, yoxsa yox. Çoxsu dedi ki, ləhcəsində. Təbii ki, ləhcə elə bir şeydir ki, həm də özəlliklə Şəkidə ağzını açan kimi bilirsən ki, bu şəkilidir. Sualım var Şəkidə bu bölümü ilə sizdən sağollaşır. İnşallah görüşərik. Ayrı bir sualla qismət olsa yenə Şəkidə. Amma nə bilim, bu da bir qismət tali məsələsi. Hələ ki, görüşərik.
ruhinin öz yurdusan, nəğmə yurdu söz yurdusan, neçə neçə babını pərvazla qurur.